Azərbaycan ordusunun Tovuzda həlak olan əskərinin qətlə yetirildiyi məlum olub. Bu barədə Yenyavaz Kama Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, avqustun 5-də Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Ağamirov Pünhan Səyavuş oğlunun Tovuz rayonu ərazisində yerləşən hərbi hissədə qeyri döyüş şəraitində aldığı güllə yarasından vəfat etməsi faktı ilə bağlı Şəmkir Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. İstintaqla cinayətin zərər çəkmişlə eyni hərbi hissədə xidmət edən əskər Kazımov Amil Famil oğlu tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Amil Kazımov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. İş üzrə istintaq tədbirləri davam edir.